Ürəyinizədir hər şey. Səndən çıxmayan iş, sən nə yaxşı məni gətirmisən restorana, yemişik, içmişik, ən əsası əsəbləşməmisən. Harda qaldı bu ofisant? 3 saatdır bir stəkan çay qoyub qabağımıza. Özümdən çıxacam bax. Partlayıram nervdən. Dur, sən hər şeyin axırını belə yeyirsən. Dur gedək. Ürəyim, nə vaxt deyirəm vermirəm. Gəl otur sür. Ay sağ ol, oturacağı düzəltdin, kəməri taxdın, sonra? Dəyə atmışam amma getmir. Niyə getmir? Niyə getmir? Bala, mənim ürəyimi partlatma, bu rüşnə buraxmamış, bu maşın nədən geçsin? Hər şey belə zibil eləyirsən, sürmürəm, vapşı özünsün. Hə, sürmürsən, heç sürmə, 5 dəfə göstərmişəm, nə gözləyirsən? Ağlama da ürəyim. Neyniyim, mən də belə bir adamam, hər şeyin sonunda əsəbləşirəm. Özümü cilovlaya bilmirəm. Amma sənə xırda kiçik bir hədiyyəm, naşikin qırılmışdı. Eynisindən sənin üçün zakaz verib xüsusi gətizdirmişəm. Açılmır axı. Aç da. Açılmır axı. Aç da. Açılmır Hə, bunun üçün məskənin ortasında məni çıxırtdırırsan, bir dənə karovkanı aça bilmirsən sən?